Nuray. Bayağı Hüseyin'le sert danıştım. Mehman, bir şartla senden barışarım. Ne şartı? Eve kamera koyduraq. Nuray. Bilirsən, mən evin üstünə kamera qoymaq istəmirəm. Mehman, heç olmasa bir müddətlik qoyduraq. Mən elə deyirəm, sən mənə hər dəfə səhv başa düşürsən. Bəlkə problem məndə də elə. Kamera qoysaq, özümü görərəm də. Səndən xahiş edirəm mən. Yaxşı. Tək sənin ürəyin rahat olsun. Qoyaram. Ərzə, necəsən? Deyəsən, axı, mən sənin çoxdan həyat yoldaşın deyiləm. Nə deyirsən, Ərzə? Məndən gizli işlər görürsən, mən də başqalarından işitirəm elədiklərini. Nə deyirsən? Əslində, nəyə demək istədiyimi sən yaxşı başa düşürsən. Amma indi ki, belə oldu, qoy açıq soruşum. Eşitdim şikayət ərizəsini geri götürmüsən. Hı? Bu nə deməkdir ki? Niyə sən öldürmək istəyən adamı imkan vermirsən həbs eləsinlər? Cavab ver də. Hə, köhnə arvadının oğlunun tutulmağına imkan vermirsən. Əzə elə deyil. Nazim xahiş elədi. Nazim niyə belə şeyi xahiş eləsin ki? Natavan gedib Nazimin yanına yalvarıb. Deyib uşaqdır, bir qələt deyib. İndi peşmandı. Uşaq başı aldadırsan, Nazim heç vaxt belə şey eləməz. De görüm, Ərzəni niyə geri götürmüsən? Əzə, ağlına başqa şey gəlməsin. Mənim Natavanla heç bir əlaqəm yoxdur. Mənim həyatımda olan yeganə qadın sənsən. Sadəcə istədim ki, oğlu yanımda qalsın. Mənə inanmırsan? Hə? Əgər inanmırsansa, gedin Nazimdən soruşaq. Görə düz deyirəm ya, yox? Lazım deyil. Mən sənə inanıram. Dilara, özünü təmizə çatmağa görə Emin haqqında nə gəldi danışa bilmərsən. O heç vaxt belə hərəkət eləməz. Mən kiməm ki, nə gəldi danışım? Emini gözləyirdim. İstəyirsiniz, gəlsin, ondan soruşun. Sən bunu eləməməliydin, Emin. Sen burada ne inirsin? Dilara düz deyir.
Sen kızlardan istifade edirsen. İş için arada lazım olur. Dilara sen gidebilirsin. Emin, ağlı bu başla yık. Dayım bile hareketleri bile eremezdi. Sen onu keşme istiyorsan. Ana ne diye? Bir tane kızdı da. Hem öyle bir şey elemeyeceydi. Sen o kızı görmüşsen? Yok. Eğer elediklerinden sonra onu görseydin, böyle danışabilmezdin. Ben seni tek büyütmüşüm. Dayının yanına kaçandan sonra tek idim. Ortalıktaydım. Eğer o bak, Dilara kiminin birisi de benim kabağıma çıksaydı. Ana! Necə olardı? Söhbətləri qatma. Niye? O ne sözü danışsan? O kız da indi bizim halımızdadır da. Hadi. Elədiklərinin hoşun gəlir. Yaraşdırırsan özü elədiklər bir. Görsen necə pis təsir edirsin. Harada da atan? Yəqin evde olar da. Çağır onları. Yox, ne olub? Niye səbsiz? Senin bugün süt alıp aparmışam eve. Düzdür. Uşağı içib zəhərlənib. İndi uşağı aparıb yığınıb xəstəxanaya. Çağır da onu yazın bura. Dayı, bizde vaxtı keçmiş mallar olmur, he? Olur, olmur, özür biləsin. Bab, zəng onu gəlsin, özlə danışın. Rastlanın. Yox, bir dəqiqə, qurban olun. Bir dəqiqə zəng gələmin, atam xəbər olmasın. Niye haber olmasın? Narahat olmayın, lazım gelsin ben xəstəxananın pulunu da veririm. Ama atamın haber olmasın da. Bir dakika gözlüyün. Bu nedir? Bunu xəstəxanaya dermanları ver. Ha, buna derman pulu verir. Buna dermanlamır bu pulu. Ol. Al, al. Al, al balım. Al. Yaxşı qoymuşsun. Şimdi onu koyduk. Ama çok xahiş eləm, qurban olum, atam bilməsin də. Nələ baxarıq. Çay düzeldi. Sağ ol.
ne olur. Külçöre bizi kapıdan kovdu. Bacım öldü. Yasında da oturabilmedim. Külçöre de laf ağlını itir be. Yastan da adam kovarlar. Kanmaz adam öyle kanmazdı. Her ne olur olsun Gülçöre değişmeyecek. Bacımdan böyle tek kalan Gülçöre'di de. O da beni bilir. Hiç bilmiyorum neyi. Yazık kız. Orada tek kalıp elə də yazıq deyirsən ki, yəsən bu qapıdan nə tərk etdiyi yadında dur. Neyim? Bacımın tək yadigarı oldu da. Yeganə yadigarıdır. Bacının qızı burada olanda başımıza aşmadığın qalmaz. Hamısı mənim günahımdır. Mən səhv qərar verdim, indi hamız cəzasını çəkirik. Qohumun qız almağın məsuliyyəti iki qat olur. Gördüm də qohumlarınız sifətini. Bir şey eləyəndə yüz ölçüb bir biçərlər. Biz elə elədik Nazim. Gülçöhrəyə səhvimiz olmadı ki. Nə səhvimiz oldu? Nə? Xəbərsiz iş gördü, bağışladıq. Ara vurdu, bağışladıq. Günələ şər atdı, yalan danışdı, bağışladıq. Bundan artıq nə qarmalıydıq ki? Bəlkə o sizi bir videonu da bağışlayıdıq ona. Düz deyirsin, düz deyirsin. Ondan qız almağın məsuliyyətini biz bildik. Ona görə də hərəkət elədik. Amma heç nə bir tərəfli olma. Gülçöhrə də bir balaca başına vursaydı bunu, qansaydı, yaxşı olardı. Ayla, əgər sən Gülçöhrədən narahatsansa, mən ayda 3-5 manat göndərərəm ona. Kənd yeri də bəs edəyər də. Hə, lazımdır. Özüm eləyəcəm. Lazım olsa özüm göndərərim, maraqlanarım. Qoy bizdən uzaq olsun. Rədd olsun ayın. Nə oldu? Heç nə. Başım ağrıyır. Gedim biraz uzanma. Nərmin də gördün də. Qız necə qısqançlısa. Aynura pis vəziyyətdə ol içindən gizlədib. Heç gözləmirdim o qızdan mən. Mən də. Nə danışırsınız siz? Aynuraya nə olub? Bir problem var idi, amma yaxşı deyindi. Özü elçinə mesaj yazıb. Bəs Nərmin nəyə gizlədilmiş? Neyini Nərmin?
Gel kızım. Aynur'a, eğer istesen sana kömeği edebilirim. Nece? Seni bir ev tutarak orada kalarsan. Yanımda da işleyersin. Dizi Dilara'nın hareketi bana öğretti ki, kimse xeyir olmadan kimese kömək eləmir. Mən sizə necə güvənim? Sən çox cavansın kızım. Hələ insanları yaxşı tanımırsan. Bir de bir pis hərəkətə görə hamı haqqında elə düşünmə. Mən başqaları kimi deyiləm. Bir de ki, mənə güvənməkdən başqa çarən yoxdur sənin. Deyirsiniz, yəni təkcə ürək yumuşaq adam olduğu üçün kömək edirsiniz mənə? Yox. Mən də səndən xeyir güdürəm. Keçmişi gizlətdiyimə görə iki insanın həyatını məhv eləmişim. İndi sənə kömək edib özümü bu dərddən qurtarmaq istəyirəm. Nə deyirsən? Mənə güvənə bilərsən? İmkan verərsən ki, özümü bu dərddən qurtarım. Nə iş görəcəm sizin üçün? Gəl. Şems, Aynur'a burada işleyecek. Çok güzel. Sen onun ofis işlerinden tanışabilirsin. Bir de ben şahsi işlerimi görecek. Elbette Natafan Hanım, büyük memnuniyetle. Senin ilk işin ise bu olacak. Gidip bu dermanları alırsın. Ama İhtiyatlı ki, hiç kim bilmesin ki bu dermanları mən alırsın. Yaxşı. Çingiz, sən elədiklər vin üstünü mənim kimi örtə bilməyəcəksən. Çingiz! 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 Neymişsən? Plan qururam. Ne plan? Atamı yoldan çıxartdığımı, Ofeliya elədiklərimi, Yusif müəllimi şərlədiyimi, məni zəhərlədiyimi, hamısını bir-bir atama deyəcəm. Bəs qorxmursan ki, atan sənin dəli olmadığı biləndə sənin üçün pis olacaq? Atam mənim dəli olmadığımı bilənə qədər sənin həyatını zəhər eləyəcəm. Narahat olma. Narahat olma. Sən bu evdən rədd olub gedənə qədər atam mənim dəl olmadığımı bilməyəcək.
Emin. Eşittiğim şikayeti sen götürmüşsün. Bu jestivi neye borçluyuk? Senden ama kişi. Niye gördün beni? Oğlum. Mənə oğlum demə. Mən sənin oğlun deyiləm. Natavana görə demədim. Mən də oğlumu itirmişəm. İstəmərəm ki, sənin anan da həyatını oğul həsrətinə keçirsin. Yaman ürəyi yumuşaqmışsan. Məndən boş yerə ziyan gözləyirdin. Yəqin ki, səhvi başa düşərsən. Səhvim səhv adam vurmaqda olub. Emin. Sənin səhvin bu cür fikirləşməyindir. Əgər kimsə sənə nəsə eləyirsə, bunu qanunla həll elə. Şikayəti götürmüsən deyə indi ağıl verəcəksən mənə? Bir də belə şeyin təkrarlanmağını istəmirəm. Narahat olma. Bir də səndən işim olmayacaq. İndi bildin ki, mənim heç kimə pulunda gözüm yoxdur. Bildim. Sən burada nə edirsən? Mehman. Əsəbləşmə. İş üçün gəl. Nə iş, Niyaz? Aynen heç bir iş görülmeyecek. Ne vaxtsa sizin şirketinizden iş görmeye mecbur olsak bile seninle qəti karşılaşmak istemezdim. Narahat olmayın Mehman müəllim. Niyaz müəllim de bayağıdan onu deyir mənə. Cevabı almışsansa gelebilirsin. Mesajdan sonra bilirsən sənə qədər axtarmışam. Çox narahat idin. Niyə köməyimə gəlmədin? Hə? Niyə gəlmədin?
Geç xəbərim oldu. Amma sonra axtardım, tapa bilmədim. Bəs indi harada qalırsan? O adamlar kim idi səni qasırdan? Demək ki, anavın yanında qalırsan, ora baxmışam, yox idin orada. Həmin adamlarla qalıram. Mən səhv başa düşmüşəm. Əslində, yaxşı insanlardır. Mənə nəsə inanmağım gəlmir Aynurə. Aynurə, bəlkə qayıdasın evimizə. Başıma bir pis iş gələr. Qayıd evimizə. Bir də sizin evinizə gəlməyəcəm. Mənə görə də bir də narahat olmaq. Lazım deyil. Yaş. Anası! Ay anası! Ne oldu ona? Hatam var yoksa. Ağlayır, bilmem ne niye. Atı Bey, sen onu ver bana. Bir tane yemeğini düzelt de karşı edeyim. Yavaş ol. Cüneyt, bu boşta ki. Ah, tamam, yadımdan çıkmış diye sana deyim. Alabilirsen. Ha, yaş. Maşınla gidip tez gelin de. Görürsün niye çağırıp beni. Salam Şəfiqə xala. Salam. Necəsiz? Nəsə sözünüz var idi? Niyə çağırmısınız məni? Elçindən gizlətdiyim mesaja görə çağırmışam. Hansı mesaj? Özvü bilməməzliyə vurma. Yaxşı bilirsən hansı mesajdan danışırım. Biz Aynurəyə görə hər gün narahat idik. Sən bilə-bilə ki, Aynurə pis vəziyyətdədir. Bunu elçindən gizlətmişsən. Şəfiqə xala, mən... Özvü boş yerə yorma. Hər şey aydındır. Bundan sonra elçini görməyəcəksən. Nə olar Şəfiqə xala? Mən indiyəcən çox adam itirmişəm. Amma Aynurəni itirməyəcəyəm. Çünki mənim gəlinim sən deyilsən. Mənim gəlinim Aynurədir. Anamın dərddən ürəyini partladı və öldürdü zarbadı. Bütün həyatınızı darmadağın eləyəcəm, dayan. Günəlin maşını döyür bu. Şöyle. Hadi tut bunu. Çek özü ötür. Çek. Hı, otur aşağı. Ne olub sənə? Niyə kefin yoxdur?
Bayağı gelende o konuşu halayla bakırdı ki, öyle bir nesil demek istiyor. Ne demek isteyebilir ki Reşit? Böyle özüme diyebilmez iyi. Ama bilirim ki sonsuzluğumla bağlı nesil fikirleşir. Reşit, böyle şeylere fikirleşme. Kim ne dedi, necə baktı? Esas odur ki, biz bunu kabul eləmişik. Başkasının fikri bizi maraqlandırmamalıdır. Hə, düz deyirsən. Çalışarım, daha fikir vermeyeyim. Bir de zahmet olmasa, Fred. Çek. Çek, çek. Ne oldu? Kestin parmağını. Zarafa deyirəm, qorxdu. Tutman tutur da əlbən. Gedib Nazım əmiyə hər şey deyəcəm. Özünə də, Eminə də vaxt ver. Yaxşı. Siz nə edirsiniz bu soyuqda? Xəbərin yoxdur. Rəşid həyəti ölçür. Deyəsən, ev tikmək istəyir. Ev nədir? Hə, ata, ev tikmək istəyirəm. Əvvəl istədim, buranı təmir edəyək, sonra fikirləşdim elə ondansa təzə ev tikəkdə. Yo, hər şeyi ölçmüşəm. Hələ biraz həyət də qalır. İki nəfərsiniz də. Bu qədər evin nəyi bəs eləmir ki? Uşaq əlinə yer yoxdur ki? Niyə ağlayırsan? Mehman, mən dözə bilmirəm artıq. Nəyə dözəmirsən? Mehman, Çingiz səni aldadır. O dəli deyil. Özünü dəli kimi göstərib neçə vaxtı mənə əziyyət verir. Niyə başa düşmürsən? Çingiz el adam deyil. Xəstə olmasaydı mənə deyərdi, sevindirərdi mənə. Yəqin sayı ilə gəlib. Onsuz da mən nə desəm də sən mənə inanmırsan. Gəl kameraya bax. Öz gözündən görəcəksən hər şeyi. Neçə vaxtı müayənəyə niyə gəlmişsin? Dərmanları atırdım da. Dərmanları atmaq müayənə eləmək demək. Sən bunu sizdən artıq izlədə bilməyəcəm. Neyi? Xəstəliyi biz çox irəliləyib.
Ömrünüzə çox az qalıb.